Hər vaxtdan xoş sey dəyərli kanal izləcilərimiz, Masazır qəsəbəsində əsas yola yaxın, prospektə yol yaxın bir yerdə gözəl belə bir həyət evimizi təqdim edirəm. Tam kupçalıdır. 2 sot yarımdadır. Torpağın üzərlə inşalanıb. Evin, evin üzü də ağlay daşdır. 1-ci mərtəbə ilə 2-ci mərtəbə arası monolit betondur. Evdə yaşayış var, kombisi var. Qalacaq əşyaları, kombisidir və mətbəx mebelidir. Üz görünüşü bir dəqiqə ədər yaxından göstərim evin yanına və arxasına keçmə imkanı da var. Yaş körsəkdə ya də həyətinin ümmi görünüşünü görürsüz. Burada da yaş son nəzərdə tutulmuş 50 m2 belə bir yeridir. Mətbəx deyirik, belə bir yerdir. Əl qabıs ayrı, darvozas ayrıdır. Və o işlədə çölcün ayaq yoludur. Evin içi tam təmirdir. Qalaca əşyaları dedim, mətbəxlə kombisi qalacaq. Kombisi bu hissəyə quraşdırılıb. Qaz, su, işıq var, kanalizasiyası var, mərkəzidir. Yaxınlığında ikinci məlumat məktəb də var. Əsas prospektə yaxındır. Və keçib birinci salona şahid tam şəkildə təqdim edirəm. Evin içini çəkilişin bir başı qonaq otağından başladım. Qonaq otaq genişdir, 2 ədəd pəncərəsi var, o hissədə pəncərəsi var, bax bu hissəsində pəncərəsi var. Yer çəkən mənzildir qonaq otağın. Quruluşu elədi ki, yəni pəncərə açanda tam şəkildə hava işləyəcək. Döşəmə taxta boldur. Bu gördüyünüz əşyalar götürüləcək. Evin telefonu var, interneti var. Evin əsas otuğu keyfiyyətli inşalanıb, qoşa daşdır və evin bu hissəsi birinci mərtəbə, ikinci mərtəbə arası malait betondur. Burada da twist step yeridir. Belə bir twist step yeridir. Qiymət video görüntünün məlumat yerində var. Dəhlizin giriş hissəsini göstərim. Ana giriş qapı hissəsidir. İkinci mərtəbə qalxan pilləkəndir. Burada bizdə hamam otağıdır. Tam təmirli belə bir, bir hamam otağıdır. Gördüyünüz kimi bütün aksessuarları var. Pilləkən toqtab çıxgan işlənilib. Pəncərən altında boş bir ərazisi var. Və keçirən mətbəx hissəsini göstərə təqdim edim. Mətbəxi də bu qaydada gördüyünüz kimi tam təmirdir. Buranın özünə yerizə pəncərəsi var. Evinə video nəvələdə qeyd etdim. Yanından və arxasına keçmə imkanı var. Bu mətbəx mebeli qalacaq. Tam şəkildə qalacaq və kombi qalacaq. Qalan əşyalar götürüləcək. Kupçası var, ipotekaya yararlıdır. Aşağı birinci mərtəbədə bizdə qonaq otağına baxdıq, mətbəxə baxdıq və hamam otağına baxdıq. Keçib yuxarıda olan yataq otağını sizə təqdim edəcəm. Kən ümumi görünüşün görürsüz. 2-ci mərtəbənin dəhlizində 3 ədəd yataq otağı var, hamam otağı var. Və bu hissələrin görünüşünü göstərim. 2-ci mərtəbənin dəhlizi genişdir. Oradan da birbaşa dəmir qapının arxasına balkona, yəni eyvara çıxışı var. İstədim 2-ci mərtəbədə hamam otağından başlayıb göstərim. İkinci mərtəbə özləyici hamam otağı var, tam təmir. Ev qanuni ikinci mərtəbə qanuna 4 otaqdır, qiyməti digər görüntülə məlumat yerindədir. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Birinci yataq otağı da yuxarıda olan ayrıca pəncərəsi var. Bir daha təşəkkür edirəm ki, ev tam cüt daşla tikilib. Yəni tam şəkildə qoşa kubiklərlə inşa olunub. Və keçirəm sizlərə burdulu. Detal otağı göstərim. Belə bir yataq otağı var. Bu yataq otağının da ayrıca bu burada olan eyvana çıxışı var. Yəni balkona çıxışı var. Gördüyünüz kimi yataq dəsti rahat şəkildə yerləşir və sonuncu yataq otağını göstərəm. Videonu bəyənməyi, kanalımıza abunə olmağı da unutmayın. Bu da böyük yataq otağımızdır. Sizin rəqəbinizə böyük yataq otağıdır. Yataq dəsti rahat şəkildə yerləşəcək və əlavə hərəkət etmək üçün böyük yer ərasi qalacaq. Sonuncu də izlədiyiniz üçün təşəkkür edirəm.